Hüquq işığında verilişində xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda sərbəst toplaşmaq azadlığı ilə bağlı məsələni müzakirə edəcəyik. Verilişimizin qonağı Ümid Partiyası İcra Aparatının rəhbəri politoloq Talih Əliyevdir. Xoş gəlmisiniz Talih bəy. Xoş gəldiniz. Talih bəy, sərbəst toplaşma azadlığı ilə bağlı vəziyyəti necə qiymətləndirmək olar? Hazırda vətəndaşlar bu hüquqlarından istifadə edə bilirlərmi? Təşəkkür edirəm Xalid bəy. Bugün Azərbaycanda vətəndaşların sərbəst toplaşma hüququ demək olar ki, tamamilə məhdudlaşdırılmayıbdır. Qismən də olsa buna şərait yaradılır. Xüsusən də ki, Milli Şuranın sonuncu müraciəti və bu müraciətə aidiyyatı dövlət qurumlarının müsbət cavab verilməsi və mitingin baş tutması göstərir ki, Azərbaycanda sərbəst toplaşma ilə bağlı hüquqlar məhdudlaşmış olsa da, amma tamamilə məhdudlaşdırılmayıbdır. Amma bu təəssüflər olsun ki, o anlama gəlmir ki, Azərbaycanda vətəndaşların sərbəst toplaşma hüququ tamamilə riayət olunur, yerinə yetirilir. Çünki Bakı şəhəri istisna olmağına Azərbaycanın heç bir rayonunda, hətta seçki dövrlərində belə, referendum dövründə belə vətəndaşların sərbəst toplaşma hüququ məhdudlaşdırılır. Onun xaricində isə demək olar ki, bütün bölgələr istisnasız olaraq vətəndaşların sərbəst toplaşması üçün məhdudlaşdırılmış və qadağan olunmuş səviyyədədir. Bakı şəhərində isə yalnız bu hüquqdan istifadə etmək üçün məhsul stadionu deyilən ərazi ayrılır ki, bu da keçmiş qələbə meydanının yanı, metronun inşaatçılar stansiyası tərəfində yerləşən bir ərazidir. Açıq hava şəraiti olsa da, amma ərazinin özü qapalı yerdir və demək olar ki, baxmayaq ki, şəhərin mərkəzi sayılır, amma tutalım belə deyək də, hansısa bir qrup sessiz vətəndaş Yeni Günəşlidəki yerli problemlə əlaqədar istəyir ki, etiraz aksiyası keçirsin, sərbəst toplaşma hüququndan istifadə etsin, onda o müraciət eləməlidir Bakı şəhərinə və Bakı şəhərdə ona həmin ünvanı göstərdi. Çox belə anormal haldır, amma baxmayaraq ki, seçki məcəlləsində də vətəndaşların sərbəst toplaşması üçün açıq və qapalı yerlər müəyyənləşdirilir. Amma dediyim, ərazi istisna olmaqla bu gün Azərbaycanda vətəndaşların bu hüququndan istifadə eləməsi məhdudlaşdırılmış vəziyyətdədir. Bir partiya olaraq siz istifadə edə bilirsinizmi? Vətəndaşlarla görüşlər, digər tədbirləri harada keçirirsinizmi? Açığı, Ümid Partiyası olaraq bizim vətəndaşlarla, partiya üzvlərlə görüşlərimiz daha çox qapalı auditoriyalarda keçirilir və bunun da qeyd elədiyim kimi, xüsusilə biz regional müşavirələrdə partiyanın yerli təşkilatlarının məclislərinin keçirilməsidir ki, bu partiya üzvlərinin, belə deyək də, daxili imkanları hesabına müəyyənləşdirdiyi ərazilərdə baş tutur. Bakı şəhərində isə bizim tədbirlərimiz bir qayda olaraq partiyanın mərkəzi qərargahında keçirilir ki, bizim burada belə deyək, həm konfrans tipli tədbirlər keçirilməsi, həm dərin masalı tipli tədbirlər keçirilməsi üçün müvafiq yerlər var. Ki, biz bu tədbirlərimizi burada keçirilir və bir də olanda ki, daha geniş auditoriyanı, xüsusən də ki, partiya qərargahında iştirakı o qədər məqbul saymayan müstəqil ekspertlərin və yaxud ayrı-ayrı ziyarların iştirakı ilə tədbirlər planlayanda biz bunu digər qapalı bir yer kimi, həm də bunun demək olar ki, hər kəsin istifadə edə biləcəyi ünvan, bilirsiniz ki, Beynəlxalq Mətbuat Mərkəzi adlanan ərazidir ki, pullu xidmət göstərilən yerdir, bir də oradan istifadə edirik. Regionlarda vəziyyət necədir, Talib bəy? Regionlarda vəziyyət olduqca acınacaqlıdır. Demək olar ki, yenə də istisnası olaraq heç bir bölgədə siyasi təşkilatlara, təkcə bu Ümid Partiyasına aid deyil, siyasi təşkilatlara dövlət səviyyəsində şərait yaradılmır öz tədbirlərini keçirməyə. Talib bəy, bu qanunvericiliyin gətirdiyi problemdir, yoxsa sadəcə praktikada? Xalib bəy, qeyd elədiyimiz kimi, qanunvericilik son illər məhdudlaşdırıcı istiqamətdə ancaq belə deyək də, inkişaf etdirilibdi, əlavə dəyişikliklər etdirilibdi. Qanunvericiliklə yanaşı həm də yerli məmurlar daha çox belə deyək, bu məsələdə mühafizəkarlıq edirlər. Bir məşhur deyim var, papadan artıq katolik prinsipi. Yerli məmurlar mərkəzi hakimiyyətdən daha çox mühafizəkardır, daha çox avtoritarizmə meyillidir. Bunun da iki səbəbi var. Onlar mərkəzi hakimiyyətə, siyasi hakimiyyətə özlərinin sadiqliyini və bölgədə heç hakimiyyətdən narazı vətəndaş qrupunun olmamasını nümayiş etdirmək istəyir. İkincisi də ki, bu faktorun gələcəkdə onların əleyhinə işləyə biləcəyindən narahat olduqları üçün bir qayda olaraq mərkəzi siyasi hakimiyyətdən daha amansız və daha qəddar formada vətəndaşların öz sərbəst hüquqlarından istifadə etməsini məhdudlaşdırırlar. Bir çox hallarda siyasi partiyalar qınanılır cəmiyyət tərəfindən ki, müxalifət yoxdur, müxalifət vətəndaşların istəyini ifadə etmir və s. Əgər belə bir məhdudiyyətlər çərçivəsində müxalifət partiyaları hansı addımlar atmalıdır, o çıxış yollarını necə görürlər, vətəndaşlarla necə işləyəcəksiniz, hansı perspektivlər var? Açığı, ildən ilə Azərbaycanda siyasi partiyaların, xüsusilə də müxalif siyasi partiyaların, demokratik prinsiplər üzərindən öz fəaliyyətini quran siyasi partiyaların fəaliyyət sahələri
ciddi şəkildə məhdudlaşdırılıbdır. Onların nəinki cəmiyyətlə, hətta öz üzvləri ilə iş prinsiplərində ciddi problemlər yaşanır. Qeyd elədiyim kimi, qarşıdan partiyamızın növbəti qurultayı gəlir və biz növbəti bir qayğılarımız yaranır ki, biz o qurultaya hazırlıq üzrə Respublikanın bütün rayonlarında, yəni hansı ki rayon şəhərlərdə Ümid Partiyasının yerli təşkilatları var, orada biz növbəti hesabat seçki konfransları keçirdik. Həm qurultaya nümayəndələr seçilməlidir, həm yerli strukturların yenidən rəhbərliyi formalaşmalıdır. Bu qayğılar bizim qarşımızda dayanır, amma biz qeyd elədiyim kimi mümkün alternativlərdən istifadə edərək bu tədbirlərin keçirilməsi ilə bağlı mərkəzdə müşavirələr keçirilib, rayon şəhər şöbə sədrləri bu barədə məlumatlandırılıbdır. Amma bu çıxış yolu deyil. Bütün bunlar gətirib ona çıxardı ki, Azərbaycanda ildən ilə baxmayaraq ki, hakimiyyət bunu bəzi adiyyatı tədbirlərdə, xüsusilə də Avropa strukturlarından gələn qonaqlarla görüş zamanı ifadə edirlər ki, Azərbaycanda demokratiyaya bağlı heç bir məhdudiyyət yoxdur. Vətəndaşların sərbəst toplaşma hüququ, siyasi partiyaların, vətəndaş cəmiyyətlərinin özünü ifadə etmələri üçün hər cür şərait və imkan yaradılıbdır. Amma reallıq bunun əksini göstərir və reallıq tamamilə başqa bir şeydir. Və başqa olan məsələ ondan ibarətdir ki, sizin də qeyd elədiyiniz kimi, siyasi hakimiyyət yerlərdə vətəndaşlarla, siyasi institutların əlaqələrinin qurulmasına, onların davamlı olaraq öz tədbirlərinin keçirilməsinə bütün həm hüquq müstəvisində, həm siyasi müstəvidə maneələr törədilər. Tələb cəhətlər edirsinizmi? Çünki növbəti il bizdə seçki olmalıdır və seçkiyə az müddət qalıb da, yəni indidən başlamaq lazımdır bu təvəllüd. Artıq mən deyərdim ki, müəyyən siyasi dairələrdə, xüsusilə də müxalifət düşərgəsində 2018-ci ilə gözlənilən növbəti prezident seçkilərlə bağlı bu və ya digər formada hazırlıqlar, müəyyən siyasi konsolidasiyaların formalaşması istiqamətində müəyyən danışıqlar gedir. Bunlardan həm məlumatlıyıq, həm də bir qismini elə Ümid Partiyası olaraq biz də iştirak edirik. Bizlə də bu istiqamətdə müəyyən danışıqlar aparılır. Cəhdlər hər zaman olubdur, Xalit bəy. Bu gün də var və belə deyək də, o ümid deyir, sonda ölür. O ümid ölənə qədər bu cəhdlər davam edəcəkdir. Təkcə cəhd olaraq yox, həm də alternativlərlə bağlı müəyyən təkliflər, konsepsiyalar formasında. Amma təəssüflər olsun ki, bu cəhdlərdən fərqli olaraq hakimiyyətin ildən ilə həm hüquq müstəvisində, Azərbaycan Konstitusiyasına bilirsiniz ki, indiyə qədər 3 dəfə əlavə və dəyişikliklər edilibdir və hər üçü də Konstitusiyanın ilkin variantının daha da qeyri-demokratikləşməsi, hakimiyyətin bir əldə qanunverici hakimiyyətin əlində birləşməsi istiqamətində aparılan dəyişikliklər olubdur və eyni zamanda siyasi müstəvidə, yəni hakimiyyət əvvəlki dönəmlərdə, xüsusilə seçki proseslərində daha tolerant görülürdü, daha dözümlü görülürdü, yad fikirliyə, başqa fikirliyə daha açıq idi, nəinki sonrakı illərlə əvvəlki illərin müqayisəsində. Amma buna baxmayaraq biz hesab edirik ki, hər bir sərt rejimlərin bir sonu gəlir. Hər bir sərt rejim, o deyir, məsəl var, deyir, sirkə nə qədər tünd olsa öz qabını çatladır. Bütün sərt rejimlər tarixdə sübut eləyib, yaşadığımız müasir dövrlərdə sübut eləyib ki, Azərbaycan hakimiyyətinə daha sərt rejimlərin sonunda öz yerini demokratiyaya verməsi prosesi gedir. Mən biraz başqa bir istiqamətə toxunmaq istərdim. Siz orada qeyd elədiniz ki, müxalifət nə düşünür, müxalifət vətəndaşlarla öz ünsiyyətini necə qurur, necə davam etdirməlidir. Açığı, bu günlərim, belə deyək də, biraz hər kəs bir məsəl var deyir, qaçan da Allahı çağırır, qovan da Allahı çağırır. İndi hakimiyyət də, müxalifət də daha çox xalqı istinad edir, özünü xalqın nümayəndəsi, xalqın təmsilçisi kimi təqdim edir. Amma təəssüflər olsun ki, son illər Azərbaycanda xalq hər iki siyasi qüvvənin arxasında görünmür. Hər iki siyasi qüvvədən imtina eləmiş vəziyyətdədir. Bu, hökumətin keçirdiyi tədbirlərdə inzibati metodlardan istifadə eləməsi ilə özünü göstərirsə, müxalifətinin də razılaşdırılmış aksiyalarına xalqın kütləvi formada, könüllü formada iştirak etməməsi ilə özünü göstərir. Və məncə, mənə elə gəlir ki, bu məsələlərdə müxalifət düzgün dəyərləndirməli, qiymətləndirməlidir. Xalq bir pisi başqa bir pislə, bir qeyri-qənaətbəxşi, qeyri bir qənaətbəxşi ilə dəyişmək istəmir. Xalq o dəyişikliyi o formada istəyir, o formada o prosesin içərisində olmaq istəyir ki, o doğrudan da inandığı, etibat göstərdiyi bir yeni siyasi qüvvəni meydanda görsün. Təəssüflər olsun ki, bu gün Azərbaycan müxalifəti xalqın bu etimadını doğrulacaq qədər ya konsolidasiya olunmuyub, ya da yeni bir liderlə, yeni bir konfigurasiyayla ortalığa çıxa bilməyirdi. Belə bir problem. Bu gün ortada görünən, yəni siyasi arenada görünən liderlərin əksəriyyəti 80-ci ilin sonu, 90-ın əvvəlində o prosesdə yetişmiş insanlardır. Əgər bu gün o siyasi proseslər yoxdursa, bu liderlər harada yetişməlidir?
Mən sizinlə razıyam ki, proses olmalı və proses lideri həmin o proses meydan belə deyək də araya ərsiyə gətirməlidir. Amma gəlin biz ondan əvvəlki dövrə baxaq. Meydan hərəkəti olmamışdan əvvəl Azərbaycanda müəyyən dissident qruplar vardı. Mərhum Əlfəz Elçibəy meydan mı və ya proses mi meydana gətirmişdi? Əslində o prosesin araya ərsiyə gəlməsində Əlfəz Elçibəyin və digər o dissident hərəkatının parlaq nümayəndələrinin bilavasitə rolu olmuşdu. Mən bugün təkcə müxalifəti qınamaq fikrində deyiləm səsləndirdiyim fikirlərlə. Mən başqa bir aspektə xüsusi vurğu salmaq istəyirəm ki, bəzən Azərbaycan tipli ölkələrdə siyasi hakimiyyətin müqəddəratının həll olunmasında faktorlar var da. Yəni bu bizim ağlın məhsulu deyil. Bu uzun illərdir özünü sınaqdan keçirmiş, tarixdən sübut olunmuş, politologiya elminin belə deyək qanuna uyğunluqları ilə müəyyən olunmuş amillərdir, faktorlardır ki, bir hakimiyyəti xüsusən də Azərbaycan kimi 3-cü dünya ölkələrində daha çox müqəddəratını həll edən, o ölkədə siyasi hakimiyyətin formalaşmasında rol oynayan xalqdan öncə iki vacib faktor var. Bunlardan birincisi həmin ölkədə və yaxud həmin regionda aparıcı geosiyasi güclərin iştirak amilidir ki, o ölkələrdə bilavasitə hakimiyyətlər həmin o güclərin xeyir duası ilə, həmin o güclərlə razılaşmış formada formalaşır. İkincisi yerli elita. Bu elitasiya iki yerə parçalanmadan iqtidar və müxalifəti təşkil etmiş olur. Və bəzən çox təəssüflər olsun ki, həm Azərbaycan cəmiyyətində, Azərbaycan müxalifətində, vətəndaş cəmiyyətində, mediasında belə bir fikir formalaşır ki, tutalım ki, hansısa bir X qüvvəsi bu hakimiyyətin arxasında dayanıbdır, bu hakimiyyəti getməsinə şərait yaratmaz. Yəni, beynəlxalq güclərdən söhbət gedir. Yəni, mən istərdim ki, biraz da konkretlik gətirəm. Görürsən, çox vaxt deyirlər ki, Rusiya dayanıbdır. Amma gəlin biz belə deyək də bu arqumentin nə qədər tutarlı olub-olmamasını başqa bir nümunədə müqayisə edək. Bilirsiniz ki, Ukrayna Rusiya üçün çox vazkeçilməz bir ölkə idi. Həm qan qardaşlığı baxımından, həm geosiyasi əhəmiyyəti baxımından, həm də ki, Rusiya ilə Avropa arasında Ukraynanın rolu, əhəmiyyəti olduqca müstəsna bir ölkə idi. Amma Rusiya nə qədər cəhd eləmiş olsa da belə Avropa Rusiyanı Avropanın əlindən aldı. Yəni Yanukovic hakimiyyətini devirə bildi. Niyə? Artıq o məsələlərdə belə deyək də əks qütb bu prosesə müdaxilə edə bildi və yerli xalqın və əks elitanın iştirakı ilə. Bayaq uzun müddət idi ki, Gürcüstanda Saakashvili hakimiyyətinə qərb siyasi, iqtisadi, mənəvi və informasiya dəstəyə vermişdi. Bu hakimiyyətin ayaqda olması üçün gərəkilən bütün addımlar atmışdı. Amma nə baş verdi? Orada regionda baş verən, xüsusən Gürcüstanda baş verən hadisələrlə barışmayan Rusiya Inavaşvili faktorundan istifadə edərək Saakashvili hakimiyyətinin varisli prinsipinə həyata keçməsinə imkan vermədi. Yeni bir siyasi rejim hakimiyyəti gətirdi. Bax, bu hər iki nümunə onu göstərir ki, Azərbaycanda istər Qərb istəmiş olsun, istər Rusiya istəmiş olsun. Əgər ortalıqda əks elitanın real bir iştirakı olmuş olsaydı və o əks elita xalqı öz arxasınıza aparmış olsaydı, hakimiyyət indi, mən deməzdim ki, 100% dəyişərdi. Amma indiki qədər daha özünü güclü və arxayın hiss eləməzdi. Xalqla hesablaşardı, əks eliti ilə hesablaşardı. Mən bu baxımdan, belə deyək də, Allah Əbifəz bəyə rəhmət eləsən, yaxşı bir deyimi vardı bəyin, deyir tənqid dostlar üçündür. Mən dediyim, müxalifət ünvanına səsləndirdiyim fikir də dost tənqidi idi və problemdən çıxış yollarının araşdırılması ilə bağlıdır. Və yenə deyirəm, açığı, yenə çox üzərində dayanmaq istəmirəm, amma 8 aprel mitingi təhsilə Cəhbənin Milli Şuranın deyilib. Bütövdə Azərbaycanda müxalifətin böhranı idi. Xalqla müxalifət arasındakı təmasların böhranı idi və bundan çıxış yolunu mənə elə gəlir ki, təsə qeyd elədiyimiz siyasi təşkilat qurum deyil, bütövlükdə müxalifət arayıb axtarmalıdır və bu situasiyanın özü də yeni bir qüvvən üçün əslində imkan da yaradır ki, xalq bu qüvvələri dəstəkləmirsə və özünə güvənən, özünə inanan siyasi güclər ortaya çıxa bilərsə, dediyimiz qaydada xalqın etimadını və inamını qazanmış formada bir siyasi boşluq yaranıb. Tələb bəy, mövzudan yayınmayaq. Qayıdaq yenə sərbəst toplaşmaq azadlığından bağlı. Bir sıra hüquqlar var ki, onların pozuntusu hansısa hüquqi müstəvidə həllini tapır məhkəmələrə müraciət, lap sonda Avropa Məhkəməsinə gedib çıxmaq, mülkiyyət hüququ, ədalətli məhkəmə araşdırması və s. misal göstərə bilərik. Sərbəst toplaşmaq azadlığının pozuntusu ilə bağlı, bayaq dediyiniz o maneələri aşmaq üçün hüquqi müstəvidə bir partiya olaraq siz hansı addımlar atırsınız?
Qeyd elədiyimiz kimi, Xalq bəy, bu hüquq daha çox siyasi müstəvidə pozulduğuna görə və o hüquq pozmalarla bağlı yanaşmaların özü də daha çox siyasi yanaşmadan irəli gəldiyinə görə ola bilər ki, tutalım ki, biz müraciət edərik hakimiyyətə filan ərazidə bir miting keçirmək istəyirik, yürüyüş keçirmək istəyirik və bunun nəticəsi olmaz, biz bunu Avropa Məhkəməsinə götürərik. Bu Avropa Məhkəməsinin qərarının özü də bilirsiniz ki, Azərbaycanda bəzi siyasi məhbuslar var ki, onlarla bağlı hakimiyyətin mövqeyi bir mənalı olduğundan görə, hətta onlara verilmiş kompensasiya, onların dərhal azadlığa buraxılması ilə bağlı Avropa Məhkəməsinin qərarlarını hökumət icra etmir. Yəni bizim də o hüquq müstəvisində aparacağımız mübarizə ona gətirib çıxaracaq ki, Azərbaycandakı vəziyyəti bizdən nəinki az, hətta mən deyərdim daha çox faktlarla, arqumentlərlə bəlli olan, bilən Avropa siyasi elitası, siyasi qurumları bir daha bizim o fəaliyyətimiz əsasında əmin olacaqlar ki, Azərbaycanda vətəndaşların sərbəst toplaşma hüquqları təmin olunmur. Yəni bunun nəticəsi bundan da o qədər irəli getməyəcək və nəticədə bu fəaliyyət nə bizim partiyaya, nə cəmiyyətimizə o qədər də böyük siyasi dividend qazandırmadığına görə mən o tip fəaliyyəti səmərəsiz fəaliyyət hesab edirəm. Çünki burada yanaşma qeyd elədiyimiz kimi hüquq məhdudiyyətindən daha çox siyasi hakimiyyətin iradə məsələsidir. Bu siyasi məqsədlərlə qanunvericiliyin zaman-zaman əlavə və dəyişikliklərlə mürtəcəyləşməsi siyasi hakimiyyətin məqsədlərinə xidmət elədiyinə siyasi hakimiyyət siyasi iradəsini dəyişmədən qanunvericiyə istənilən hüquq müstəvisində ediləcək cəhdlər uğursuz alınacaqdır. Və əldə olunan nəticə o qədər də ürək açan olmayacaq. Ümumiyyətlə bu istiqamətdə fəaliyyət göstərilmir, yoxsa siz sadəcə sizin partiya belə iddialarla çıxış eləmir? Belə deyək də, Xalif bəy, belə istiqamətdə hər hansısa bir təşəbbüs olmuş olsaydı biz onun şahidi ola bilərdik. Ən yaxşı halda, hətta biz əvvəllər daha çox belə hallar olurdu ki, hər hansısa bir siyasi partiya miting keçirmək üçün hakimiyyətə müraciət edirdi, razılaşdırılmayanda o mitingin vaxtı təxirə salınırdı, növbəti dəfə müraciət olunurdu. Deməli, biz təkcə bu biz deyirik. Digər siyasi qüvvələr də hakimiyyətlə bu hüquq müstəvisində, sərbəst toplaşma hüququnun müdafiəsi istiqamətində hər hansı addımlar atmır və mən onun da qeyd elədiyim səbəblərlə daha çox izah eləmək istərdim ki, o müstəvidə olan fəaliyyətin perspektivi o qədər də belə deyək, səmərəli hesab olunmur. Yəni perspektivi yoxdur, yox. Onun perspektivi nə ola bilər? Biz bu prosesi Avropa Məhkəməsinə götürərik. Avropa Məhkəməsi sərbəst toplaşma hüquqlarımızın məhdudlaşması barəsində qərar qəbul edər, amma onun icrası nə olacaqdır? Yenə heç nə. Ona görə də siyasi qüvvələr daha çox bu səbəbləri siyasi səbəblərlə əlaqələndirdiyinə görə daha çox orada problemin çıxış yollarını arayırlar. Nəinki bu proses, sərbəst toplaşma hüququnun məhdudlaşdırılmasının həllinin hüquq müstəvisində həllinə cəhd eləmək. Əvvəlki dövrlərdə bizdə həm də birləşmək azadlığından bağlı problemlərin olduğu vurğulanırdı, xüsusən qeyri-hökumət təşkilatlarının təsisatı məsələsində. Amma deyəsən, müəyyən qədər yumşalma var və hakimiyyət tez-tez səslənir ki, son illər qeyri-hökumət təşkilatları qeydiyyata alınıb. Bu məsələ ilə bağlı vəziyyət necədir? Mən deməzdim ki, belə deyək də, o birləşmə hüququ təmin olunmuş vəziyyətdədir. Düzdür, bu istiqamətdə müəyyən irəliləyişlər olsa da, bu irəliləyişləri mən yetərincə belə deyək də, yetərli hesab eləmirəm. Və heç də bu demək deyil ki, bütün istiqamətlərdə yaradıla biləcək QHT-lər vətəndaş cəmiyyəti institutlarının qeydə almasına heç bir problem yoxdur. Baxmayaraq ki, daha çox belə deyək də, siyasi ola biləcək qurumlar hesab olunmur QHT-lər, bunlar vətəndaş cəmiyyəti institutudur. Amma onların qeydiyyatı ilə bağlı problem, mən deyərdim ki, siyasi partiyaların qeydiyyatından da daha çətin bir prosedura çevrilir. Formalaşması ilə bağlı qanunvericiliyi kifayət qədər sadələşdirirlər. Amma o qanunvericiliyin tətbiqi ilə bağlı elə bir mürəkkəb situasiya var ki, heç, belə deyək də, o prosesin içərisində olanlar bilmir ki, bunun işlək mexanizmi nədən ibarətdir. Adi bir misal sizə qeyd edeyim. Azərbaycanda bilirsiniz ki, Demokratiya və Rifah Hərəkatı adlı bir qurum var, Qubat bəyin rəhbərliyi edildi qurum. 5 dəfə Ədliyyə Nazirliyinə müraciət edir və 5 dəfə də hər birində fərqli-fərqli iradlar bildirilibdir. Hansı ki, qeydiyyatla bağlı olan qanunvericinin də tələbi ondan ibarətdir ki, bir təşkilatın sənədlərində nöqsanlar aşkar olunduqda o bütün nöqsanlar bildirilməli və onların düzəlişi olunması tövsiyə olunmalıdır ki,
o tövsiyələrə riayət etmədikdə müraciət edən tərəf onda ikinci dəfə o qeydiyyatdan imtina etmək olar. Amma hər dəfə yeni bir iradın bildirilməsi onu bildirir ki, deməli aidiyyatı qurum vətəndaş cəmiyyəti subyektlərini qeydə almaqda o qədər maraqlı deyil. Yəni ki, onlara hər dəfə eyni nizamnamədə olan problemi hər dəfə göstərməndən əlavə vaxt itkisinə qarşı tərəfi bezdirərək vətəndaş cəmiyyəti quruculuq prosesindən uzaqlaşdırmaq da maraqlıdır. Dediyiniz qeyd belə deyək də qeydlərin qeydə alınmasını isə mən başqa səbəblərlə izah edərdim ki, bu da daha çox beynəlxalq diqqətdə olan platformalarla əlaqəli olan qeyri-hökumət təşkilatlarının qeydiyyatı idi ki, o tip qeydə alınan təşkilatlardan da biri bizim qeyri-hökumət təşkilatı olmuşdu ki, bu da qeyd elədiyim kimi 7 il 2009-cu ildə yaratdığımız qeyri-hökumət təşkilatı 7 ildən sonra 2016-cı ildə qeydə alınmışdı. Həmin o beynəlxalq təşəbbüslərdə iştirakımıza görə. Yəni onda bu bir ötəri dövr olub da, yenə eyni problemlər qalmaqdadır. Nəinki ötəri dövr olubdu, o problemlər olduğu kimi bir gün də davam edir. Bir də qeyd elədiyim kimi o qeyri-hökumət təşkilatları ki, mədən sənayesində şəffaflıq adlı bir beynəlxalq təşəbbüsün Azərbaycandakı yerli platformasının üzvləri idi. Onların qeydiyyatı da məhz o beynəlxalq təşəbbüsdə Azərbaycanla bağlı vətəndaş cəmiyyətində mövcud olan problemlər müzakirə olunduğuna görə o istiqamətdə atılmış müsbət addımlar kimi təqdim olunurdu deyin. Bu cür sürətli bir qeydiyyat olmuşdu. Amma bu dövrlükdə vətəndaş cəmiyyətinin qeydiyyat mərhələsinin prosedurunun deyərdim sadələşdirilməsi anlamına gəlmir. Talib bəy, hərəkətin qeydiyyatından bayaq danışdıq. Bizdə varmı artıq qeydiyyatdan keçmiş hansısa hərəkət fəaliyyət göstərir, yoxsa bu ilk olacaq? Xalib bəy, burada biraz anlaşılmazlıq ola bilər. Azərbaycanda hərəkat, mərkəz, ittifaq, platforma, forum və s. bunlar qeydiyyatdan keçərkən ictimai birlik kimi qeydiyyatdan keçir. Bir də var ki, dünyanın başqa ölkələrində, xüsusən keçmiş Sovet Respublikalarında praktikada olan ictimai siyasi hərəkatlar. Yəni, Azərbaycanda siyasi, vətəndaş cəmiyyəti subyekti kimi iki formada qeydiyyatdan keçmək olur. Fondlar kimi, bir də ictimai birliklər kimi və siyasi fəaliyyət subyekti olan siyasi partiya qeydiyyatı. Amma ictimai siyasi hərəkat qanunvericisi Azərbaycanda belə bir nəzərdə tutulmadığına görə haqqında danışdığım təşkilatda, yəni Azərbaycan Demokratiya və Rifah Hərəkatı da ictimai birlik kimi qeydiyyatdan keçməyəcək deyil. Yəni o ictimai siyasi hərəkat deyil. Aydındır. Talib bəy, son olaraq bu problemlərin həlli üçün nə kimi tədbirlərin görülməsi məqbul sayırsınız? İstər birləşmək, istər sərbəst toplaşmaq azadlığının təmini baxımından. Baxmayaraq ki, hakimiyyət uzun müddətli ifadə edir ki, Azərbaycanda bu istiqamətdə heç bir ciddi problem yoxdur. Amma mənə elə gəlir ki, problemin ciddiliyi ölkədəki real vəziyyətlə daha çox özünü aydın göstərir. Burada hakimiyyətin ya siyasi iradəsi olmalıdır. Hakimiyyət vəd elədiyi demokratik açılımı, fazal demokratik keçid prosesini başlamalıdır ki, hər iki problem o zaman avtomatik öz həllini tapmış olar. Və yaxud da ki, əks halda ölkədə siyasi müxalifətin güclənməsi fonunda bu problemlər həll oluna bilər. Yəni, üçüncü bir yol görmürəm mən. Təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun, mən də sizə təşəkkür edirəm, bizə belə bir imkan yaratdığınız üçün. Sağ olun, hörmətli tamaşaçılar, siz hüquq işinin və verilişinin növbəti buraxılışına baxdınız.